Sən Əhmətli məktəbisən də? Bəli, bəli, bəli. Sonra hansı məktəblər var? Buradan. Çoxdur, Yasamal var. Çoxdur, yəni. Çingiz gəlir dostlar. Görək nə olacaq? Bu anı gözləyək. Tıp, tıp. Aha. Axşamınız xeyir. Hoş gördük abimizi. Allah canını sağ olsun. Zav müəllim, mənim məktəbim yoxdur. Aha. Amma deyə bilirəm. Bunda uçilişdir, elə bilir. Bəli. Uçiliş lap yuxarı olur. Onlayn məktəbdir. De görüm nə deyəcəksən. İstəyirəm Vasif müəllimdən bir dənə deyək. Yaxşı. Yaxşı. Hara gəlirsən? Salam verim bir görüşüm səninlə. Salam verim bir görüşüm səninlə. Gəlmişəm bu gün dəyişim səninlə. Gəlmişəm bu gün dəyişim səninlə. Problemim var bölüşüm səninlə. Problemim var bölüşüm səninlə. Nə ola otur dərdimi dinlə. Oturaq bir çay çay səninlə. Qurban olum soyuq olma mənə. Dərdimin üstünə dərdi gətirmə. Sən bu yolu qarış-qarış gəlirsən. Elə ki hava oldu yağış gəlirsən. Sən mənə hardansa tanış gəlirsən. Bəlkə mənim günahlarımdan bilsənsən. Bəlkə də sənsiz yaşama vəxtimə yazdım. Sən unutulmaqda olan qəmli dünənsən. Artıq ölən eşqimizin məzarı. Həyata bax ki, gəlmişik yan-yana. Hər ikimiz atılmışıq meydana. Hər ikimiz atılmışıq meydana. Gör mən kimi ilə deyirəm meyxana. Dünya, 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 dünya. Dünya, dünya. Kimlərə qaldı dünya. Dünya, dünya. Yavaş yavaş meydanı gətirək çana. Uşağım uşağı bıraxmısan meydana. Gör mən kiminlə deyirəm meyxana. Allahım neydi günahım? Günahım neydi Allah? Daydararam, daydararam, dayday. Oxuyub döndün birində. Gəl duyet oxuyaq düşək tirində. Ya tutarsa, ya tutarsa. Ya tutar da birdən gelirsə. Ya tutarsa, ya tutarsa. Ya tutar da birdən gelirsə. Ay meyxananın marağına bax yinəsən. Bir zavrun qonağına bax yinəsən. Dünənin uşağın uşağına bax yinəsən. Tutun mən səni, şəkərə qatın mən səni. Hayatım tutun mən səni, şəkərə qatın mən səni. Axşam zavur gələndə önünə atın mən səni. Axşam zavur gələndə önünə atın. Haydi buyur. Kasıb oğlana bir dənə həyat ver. Bu kasıb oğlana bir dənə həyat ver. Çörək verən sən eybi yox boyat ver. Çörək verən sən eybi yox boyat ver. Tək toy olsun çağır beş zamanat ver. Tək toy olsun çağır beş zamanat ver. Gələcəyəm, gələcəyəm gəldi sən.
ölə öldə də güləcəyəm gül desəm. Gələcəyəm, gələcəyəm gəl desəm. Öləndə də güləcəyəm gül desəm. Ha sözü saxlamayıb sinədə deyərsən, girdim sən onu yenə də deyərsən. Birdən toyza da olsa mənə də deyərsən. Yeri yeri mən də gəlim dalınışa, dəsman ilə yapar məni yanınışa. Yeri yeri mən də gəlim yanınışa, dəsman ilə yapar məni dalınışa. Ha salam vermərəm mən pulum olanda, bütün ciblərim pullarla dolanda. Ciblərim pullarla dolanda, birdən görsəm borcla da axtaranda, birdən görərsəm mən borc axtaranda, düşürsən tez-tez yada, demirəm dosta yada, əvkiliyib sənə mən, yığıram tək dünyada. Sən mənə bir başqa üsul ver ginən, mən deyimdə meyxana yol ver ginən, bunlara yalla buna pul ver ginən. Amin. Amin, amin, ilahi amin. Amin, amin, ilahi Təşəkkürlər, dostlar. Gecəmiz davam edir, Çingiz, çox sağ ol. Siz sağ olun, təşəkkür edirəm. Gecəniz xeyir qalsın. Gözləyirəm, Vasif müəllim. Mikrofonu ver, mikrofonu aparma. Mikrofonu aparma.